Deyir ki, çıxartmışıq 43 nəfər təhliyə olunub. Bugün zəng edirəm, deyir, yoxdur. Spitzik də adı yoxdur, heç yerdə adı yoxdur. Kimlə danışmısınız? Bilmirəm ki, qərargahla. Nə dedilər sizə? Dünən danışdılar. Dünən gəlmir bir şey, deyir, təxliyə olunub. Mənə deyir ki, təxliyə olunub. Qardaşıma deyir ki, şülübqadadır, yerə düşüblər. O birisinə deyir ki, şülübqadadır, düşüblər, yerə yıxılıblar. Bir cəmaata söz desinlər də. Sizin dəqiq məlumat versinlər bizə. Ölüb desin, ölüb sağdır, bilək sağdır. Hamısı da hərisi bir kəlmə söz açır. Sizin nəyinizdir? Atamdır, ata. Ad soyadını deyir. Heç bir nömrə cavab vermir. Qərargahdır bu. Bəs siz rəsmi qurumlara hara gedmisiniz? Qərargaha zəng eləmişəm ancaq başqa yerə hara gedim. Qərargahdan başqa yer var ki, heç getmə. Rəsmi qurumlarla orada başqa nə olmalıdır? Bəs nə deyirlər sizə? Deyirlər. Hələ axtarılır, yoxdur. Hələ axtarılır, dəqiq məlumat yoxdur. Şülübqa nə bilim nəyin altındadır, şülübqa cırılıb, nə bilim şülübqadadılar, nə bilim asılıblar oradan. Hər şey bir söz deyil. Buraxınlar ki, gedək məlumat deyək. Baxın, adam kimi verirlər, versinə vermirlər. Dolmasın o cəmaatı. Qolundan tutub tulluyur çölə. Belə ki. Kim tulluyur? Elə hamısı. Qərargahda? Hər yerdə. Hər yerdə. Elə burada qərargahda. Çünki dərbəyli idi. Siyahı soruşuram. Getdi siyahı da alacaqsan heç nə demədi mənə. Bu nə deməkdir? Atı soyadınızı deyə bilərsiniz? Soyadınız. Ölən var orada. Mayıs əmi. Ölən var orada. Mayıs əmi. Mayıs əmi. Adilin oğuldur. Canmaq oğuldur. Telefon anlaşı, qardaş söz deyil. Və adamların nəsə ölən var orada. Ayaqlarımızı gözləyirlər. Adil kəlmə sual verin, nə bir də? Sizə soruşam, bizə bir zəni qaradırlar. Ay, yuxarı çıxanda sayıda soruşacaq. Sən vaxtın olursan. Qoy qalmışsın. Gözləyin, gözləyin. Gözləyin, gözləyin. Gözləyin, gözləyin. Gözləyin, gözləyin. Gözləyin, Kimdir? Ad familiyası nədir xəstə? Canbaxır. Əhməd o Canbaxır. Gəl bura. Orda qalmasın. Bir də əlaqə saxla ki, yuxarı yox. Sən verin, qoy, xəstə gedir. Ay, imkan verin, xəstə gedir. Bir onu, bir onu, bir onu, bir onu, bir onu, İcazə verirəm, bax xəstə gəlsin, icazə verirəm. İcazə verirəm. Kim icazə verir, verməz. Mən icazə verirəm, xəstə mənim. Gəlin, gəlin. Bağla, bağla baxın. Adınız soyadınız deyə bilərsiniz? Adınız soyadınız? Adım Rəşid. Rəşid? Rəşid. Soyadınız? Hüseynov. Hüseynov, hadisə necə baş verdi? Ölən var orada. Ölən var. Mənim səlahiyyətimdən ölür. Sən qohumundan yoxdur orada, nəcət eləmir? Hə, bu boydə millət nəyə baxırlar? Nə deyirsən? Yaşın! Yaşın! İki gündə millət yatmır! Yatmır iki gündə millət, hamısı qohum əqrəbəsinin gözləyir, xəbər gözləyir! Nəqəl baxışı üçünsiz! Xəstələr haqqında məlumat verə bilərsiniz? Niyə görə baxmışsınız xəstələrə? Məlumat yesin, nə ki, baş sağdır, sənin qohumun sağdır. Biləkdə bizdə, bilək, millət də dağılışını çıxsın, gəlsin. Sağdır, Allah köməyi olsun. Bir dənə məlumat vermirlər, oradan ora sürürlər, buradan bura sürürlər, zırda qoymurlar, baxasan, burada da qoymurlar, baxasan, hamısı gelir. Məlumat verə bilərsiniz, orada necə baş verir, nədən baş verirdi patlayış falan? Valla, onu dəqiq deyə bilmərəm. Bəs biz SOKAR rəsmisi olaraq kimlə danışa bilərik burada? Yəni, hələn bir dəqiqə heç bir nümayəndə yox, tam siz rastlarladır. Yəni heç kim gəlməyib bura? Dəyələm o işin əlaqədər, yəni iş aparırlar da, yoxlanış aparırlar. Görək. Bəs sizin vəzifəniz nədir SOKAR-da? Mən sahə rəisiyəm. Sahə rəisi olaraq nə deyə bilərsiniz? Burada bir nəfər Əliyev Əyyubun öldüyünü dedi. Hələm dəqiq heç kim bilmir. O şülübqadadır, iki şülüb qorxdu. Şülübqanın biri düşüb, birindən xilas olunur. Bəs ailə üzvləri ağlayırdı ki? Hələm bilinmir hardadır. Ona heç kim heç nə deyə bilməz. Rəsmi olaraq onun öldüyünə dair sizə məlumat yoxdur. Heç bir məlumat yoxdur. Heç bir adamın, bəli, o barədə o adamlarda məlumat yoxdur.
Ümumiyyətlə, kiminsə öldüyünə dair məlumatınız var? Bir nəfər Həsən Obramiz. Neçənci il təvəllüdü? Valla təvəllüdünü bilmirəm. Atasının adını bilirsiniz? Xeyr, Həsən Obramiz onu bildi ki, incə meydi gəldi. Boşşevdən qəbul edildi onu. Nümayəndələrimiz oradadır. Hara gəldi meydi? Boşşev ərazisinə. Dərnözlər doğdu. Bağı bazamıyorum.